Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Elhamdülillah hamdel hamidin. Elhamdülillah ellezî sebeget rahmetuhu gazabeh. Elhamdülillah muizzil mu'minin ve muzillil kafirin vel munafikin. Allahümme salli ve sellim ve zid ve barik ala habibike ve safiyyik ve hafizi sirrik ve mebelliği risalatik seyyidina ve nebiyyina ve mevlana ebil gasim el mustafa muhammed. Allahümme salli ala muhammed ve ali muhammed ve acil ve salli ala emiril mu'minin ve salli ala el hasen ve el hüseyin ve ali ibn el hüseyin ve muhammed ibn ali ve ca'far ibn muhammed ve musa ibn ca'far ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Halef-ül Hadi el Mehdi hucacike ve Allahümme salli ala Muhammed ve Ali Muhammed ve Hacim ve umenaike fi biladik. Allahümme salli ala cemii'il enbiya'i vel mursalin ve şühedai ve siddiqin. Usikum ve nefsi bi tekvallah. Size ve özüme ilahi tekvaya riayet elemeyi tövsiye edirem. Sizin hamvıza tanış olan defelerle eşittiğimiz bir hadis var. Bu hadisi hem Ali aleyhisselam deyip, hem İmam Hüseyin aleyhisselamdan nakl olunub, hem de İmam Cafer Sadık aleyhisselam. Bu hadiste ibadet edenler üç kısma bölünürler. Buyururlar Allah'a ibadet edilen insanlar üç kısımdır. Birinci ibadet, birinci grup insan ki Allah'a ibadet edirlər. Onlar cennet eşkiyle, cennet şövqiyle Allah'a ibadet edirlər. Bu ibadet hədisdə tacirlerin, ticaretçilerin ibadetidir. Mənası budur ki, bu insanlara eğer cenneti ibadetsiz verseydiler, ibadet elemeden cennete dahil olmak imkanları olsaydı, bu insanlar Allah'a ibadet elemezdiler. O şəxs der ki, cennet eşkiyle Allah'a ibadet edirlər. Bunlar tacir kimidirlər, ticaretçi kimidirlər. Necə tacirin gözü ancaq qazancdadır, sərmayədədir. Bunların da gözü Allah'ın mükafatında, cənnətindədir. İbadətlərində ancaq bir məqsəd var ki, cənnət qazansınlar. Görürsən, bir nəfər fəhlədir, ustadır, bir evdə işləyir. Bilir ki, işini qutarandan sonra qazancı var, muzd verəcəklər. Kimin ki işini görür, bunun ona heç bir əlaqəsi və məhəbbəti yoxdur. Bunun məqsədi budur ki, işimi görüm, əvəzini alın. İşimi görüm, mükafatımı versinlər. Bu birinci növ ibadətdir ki, insanlar cənnət eşqi ilə Allaha ibadət edirlər. Bu birinci dəstədir. İkinci dəstə Əli aleyhisselam buyurur, qorxudan Allaha ibadət edən insanlar. Bunlar əgər ibadəti eləməsələr, cəhənnəmə getməyəcəklər, bunu bilsələr, ibadət eləməzlər. Bunları ibadət eləməyə məcbur eləyən amil qorxudur. Əzabdan qorxub Allaha ibadət edirlər. Əli aleyhisselam bu ibadət eləyənləri
qullar adlandırır. Buyurur, bu qulların ibadətidir. Qul necə ancaq ağasının qorxusundan iş görür, onun başının üstündə şallaq var, birdən səhv eləsə vuracaqlar, cəza verəcəklər. İnsanlardan bir dəstəsi Allahla da münasibəti belə qurublar. Hər dəfə cəhənnəmdən çəkinib ibadətə yönəlir. Əzabdan qorxub ibadət eləyir. Əleyhissalam buyurur, bu da qulların ibadətidir. Birinci dəstə ki, dedik, tacirlərdir, onların mənfəti, onların ağasıdır. Onlar mənfəətin quludurlar. İkinci dəstədə qorxunun quludurlar. Buyurur, amma üçüncü dəstə də var. Onlar nə cənnət şövqündən, nə cəhənnəm qorxusundan Allaha ibadət edirlər. Onlar Allahı sevirlər. Allaha məhəbbətləri var. Və Allahı ibadətə layiq bilirlər. O səbəbdən Allaha ibadət edirlər. Onlara desələr, cənnət, cəhənnəm verməyəcəklər sənə. Cənnətə getməyəcəksən. Və yaxud cəhənnəmdən amandasan, onlar yenə də ibadətlərini davam edəcəklər. Çünki onları ibadətə təhrik eləyən, yönəldən amil məhəbbətdir. Onlar Allahı ibadətə layiq bilirlər və həya eləyirlər Allaha ibadət eləməməkdən. Məhəbbət onları ibadət eləməyə vadar eləyir. Əleyhissalam buyurur, bu azad insanların ibadətidir. Bu həqiqi ibadətdir. Görürsən, bir adam bir adamı çox istəyir. İstəyir ki, ona xidmət eləsin. İstəyir bir yolla ona xidmət eləsin, qulluq eləsin. Məhəbbətdən yaranır bu. Adam bir-birini çox istəyəndə ona xidmət eləməkdən zövq alır. Birdən təsadüfən həmin o adam da deyir ki, səndən xahiş edirəm, bu işi mənim üçün gör. Əvəzi də filan qədər puldur ki, sənə verəcəm. O gedir, o işi görür, amma əvəz yadından çıxır. Çünki o iş gördürən adama məhəbbəti var. Onu məhəbbət vadar eləyir o işi görməyə. Əvəz yadından çıxır. Əvəz öz yerində qalır. Mükafat öz yerində qalır. Amma iş görəni maraqlandırmır. İş görən, iş gördürənin həvəsi ilə iş görür. Onun eşqinin həvəsi ilə iş görür. Odur ki, yorulmur işdən. Əvəz yaddan çıxır, məhəbbətdən ibadət eləyir. Bəzi tələbələr var, dərs oxuyur, elmin aşiqidirlər. Mənim özümün həyatımda bir dövr olub ki, məktəb vaxtında belə bir hal olub. Yəqin ki, kimlərsə də keçirdi, bilirlər. İnsan imtihana belə hazırlaşır ki, imtihanın özünü yaddan çıxardır. O qədər elmin həvəsi, elmin şövqi onun qəlbində çox olur ki, heç yadından çıxardır ki, bu bir gün qiymət alacaq, qiymət yaddan çıxır. Görürsən, bir tələbə elmin şövqi ilə dərs oxuyur, atası gəlir, deyir ki, hər imtihanıva, məsələn, 100 manat verirəm sənə. Hər verdiyin imtihana müvəffəqiyyətlə versən imtihanı 100 manat verirəm. Həmin tələbə görürsən, dərs oxuyanda yavaş-yavaş 100 manat gəlir gözünün qabağına. Elmin həvəsini yavaş-yavaş zəiflədir onda. Amma yox, tələbə doğrudan da elmə aşıq olsa, yenə də o yadından çıxır onu. Yenə də unudur onu. İnsan da belədir, Allaha ibadət eləyir. Allah da gəlir ibadətin savabından danışır insana. İstəyir biləsən ki, bu ibadətin əvəzində sənə nə verəcəklər, onu biləndən sonra xalis olasan. Ona görə deyiblər, alim olub xalis olmağın qiyməti var. Cahil onsuz da bilmir nə qazanacaq, nə itirəcək. Onun xalis olması asan məsələdir. Amma alim adam ki, bilir bu ibadətdən nə qədər fayda var, amma o fayda yadından çıxır, məhəbbətdən ibadət eləyir, onun qiyməti çox olur. Allahın da işləri qəribədir, deyir, bil, öyrən. Nə qədər savab var, nə qədər fayda var, bunları öyrən. Bil, biləndən sonra onları unut, yadından çıxart. Əməl məqamında xatırlama.
Bilmeyip ibadet eləməyin o qədər qiyməti yoxdur. Məhərrəm ayında biz dedik, Kərbəla şəhidlərinin qiyməti bilirsiniz nə deydi? Kərbəla şəhidləri bilirdilər nə qədər savabları var, nə qədər fəzilətləri var. Amma o savabları yaddan çıxartmışdılar. Estağfurullah, onlar cahil adam olsaydılar, o qədər qiymətləri olmazdı. Əbəlfəz ağa bilirdi İmam Hüseynin uşaqlarına su gətirməyin nə qədər qiyməti var, savabı var. Adi bir susuz adama su verməyin nə qədər savabı var. O ki, qala imamın balası ola, özü də cihad meydanında ola. Amma Əbəlfəz ağa su dalıca gedəndə o savablar yadından çıxmışdı. Onları hesablamırdı ki, mən gedib su gətirəcəm, mənə bu qədər savab verəcəklər. Qiyməti bundadır ki, insan əvəzi yaddan çıxartsın. O Kərbəla şəhidləri hamısı bilirdilər ki, imamın yolunda şəhid olmağın nə qədər qiyməti var. Amma o qiymət onların yadından çıxmışdı. Allaha əsl ibadət bu ibadətdir. Gecə namazıdır, görürsən oyanır, gecə namazının nə qədər savabı var. Ən savablı ibadətlərdən biri gecə ibadətidir. Əllamə Təbətavayı deyir ki, mən təzə getmişdim dərs oxumağa, onun ustadı var idi, Əllamə Qazi. Rəhmətullah əleyh, böyük məqam sahibi idi, Əllamə Qazi. Mərifət sahiblərinin içində parlaq bir şəxsiyyətdir. Deyir, mənim ustadım mənə təhsilimin ilk günlərində dedi ki, əgər istəyirsənsə dünyaya sahib olasan, dünyan olsun, gecə namazı qıl. Əgər istəyirsən axirətdə bir şey qazanasan, gecə namazı qıl. Onun o qədər savabı var. Hədislər çoxdur ki, gecə ibadətə durub Allahın huzurunda namaz qılan insanlara Allah nələr verəcək. Biri var, insan bu savablardan həvəslənə, o savablar üçün yuxudan dura. Bir də var, savablar yadından çıxa. Allahın məhəbbəti onu yuxudan oyada. Bunun qiyməti başqadır. Hədislərdə var, Allaha xüsusi bəndəlik eləyən insanlar sıçrayıb yerlərindən qalxarlar. Bu misalı biz demişik, elə bil ki, neçə il gözlədiyim bir adam var, gözün onun yolundadır, onun həsrətindədir. Yatmışsan səhərə yaxındır, birdən eşidirsən, qonşu otaqdan onun səsi gəlir. Necə həvəslə insan yuxudan durar? Deyir, Allahın xalis bəndələri var ki, hər gecə bu şövqlə ibadət üçün yuxudan qalxırlar. Belə bir həvəslə Allahın huzurunda dayanırlar. Savab yaddan çıxır ki, buna mənə nə verəcəklər? Nə verəcəklər düşündürmür onu. Allaha məhəbbət onun gözündən yuxunu çəkir. Məhəbbət onu vadar eləyir ibadətə. Və insan əsasən bu məqam üçün yaranır. Allah bizi bu məqam üçün yaradı, bu dərəcə üçün yaradı. O kəslər ki, cənnət üçün ibadət eləyirlər, onlar Allaha vasitə eləyiblər cənnətə çatmağa. Belədir. O kəslər ki, cəhənnəmdən qorxurlar, onlar Allahı vasitə eləyiblər cəhənnəmdən nicat tapmağa. Allah bunlar üçün məqsəddir. Allah vasitədir ki, Allah vasitəsi ilə cənnətə getsinlər. Digəri üçün Allah vasitədir ki, cəhənnəmdən nicat tapsın. Amma əsl bəndələr üçün Allah özüdür məqsəd. Yaradılışın məqsədi Allahın özüdür. Və insanın məqamı belə bir məqamdır. O gün mən bir kitabda oxuyurdum, Salman Farsi barədə idi bu kitab, Peyğəmbərin səhabəsi barədə. Peyğəmbərdəndir bu hədis, buyurur ki, cənnətin Salmana olan şövqi, Salmanın cənnət olan şövqündən artıqdır. Salmandan çox cənnət arzulayır ki, kəş Salman gəlib mənim bağlarımda qalardı. Üstün bir şey özündən aşağı üçün həsrət çəkməz. Salmanın məqamı cənnətdən də üstündür ki, cənnət arzulayır ki, kəş Salman gələrdi, qədəmlərini mənə qoyardı, daxil olardı mənim rəhmətimə. Əslində, insanın yaradılışında məqsəd budur ki, insan bütün varlıq aləmini ayağının altında qoysun, bütün varlıq aləmindən yüksəyə, uzaya yönəlsin və o məqamlara çatsın. Niyə görə şəhidlər bu qədər əzizdir Allahın yanında? Şəhidin bir damcı qanı yerə düşdü, bütün günahları bağışlarar. Şəhidin məhşərə daxil olduğu zamanda Xatəmül Ənbiya və bütün peyğəmbərlər şəhidə təzim eləyərlər. Şəhidə ehtiram eləyərlər. Ona görə ki, şəhid mənfəət düşünmür. Şəhid ən əziz şey olan canını Allaha qurban verir.
ancaq məhəbbətdən yaranır. Və insan bu yolu getmək üçün yaranır. Əleyhissalam buyurur, ah min qilləti zad və tulit tariq və bu'di səfər. Deyir ki, yol çox uzundur. Səfər çox çətin səfərdir. Ondan sonra ah çəkir. Bu uzun bir yoldur, Allaha tərəf gedən yoldur. Bu yolun sonu yoxdur. Yol uzundur, amma ehtiyat azdır. Əleyhissalam buyurur. Yol ehtiyatı götürməmişəm. Bunu nəzərdə tuturdular. Məsumlar bu yolu gediblər və istəyiblər bizlər də hər bir insan bu yolu getsin. Bəzən deyirlər ki, cavanlara bu sözləri danışmaq tezdir, amma alimlər deyir ki, cavan daha tez başa düşər bunu. Çünki cavanda mənfəət hissi biraz az olur. Cavanda daha çox şövq olur. Cavan atifə, eşq yaradır, məhəbbət yaradır. Cavanlıqda insan bunu başa düşsə, yaşlananda işi rahat olar. İndidən bunu dərk eləsə, başa düşsə. Bu səfər ki, insan Allaha tərəf gedir, o səfərin bir miniyi var, o miniyi nədir? Məhəbbət. Allaha məhəbbət insanı məqsədə çatdırır və bu səfərin yol ehtiyatı nədir? Onu Quran bizə buyurur, buyurur, təzəvvədu, fə innə xeyri zadid təqva. Buyurur, yol ehtiyatı götürün, ən yaxşı tədarük təqvadır. Günahdan çəkinməklə siz bu yolu gedə bilərsiniz. Bu yolun başlanğıcı da təqvadır, sonu da təqvadır. Ona görə hər cümə xütbəsində bizə deyiblər cəmaata və danışan özü-özünə tövsiyə eləsin. Desin ki, təqvanı sizə tövsiyə eləyirəm. Çünki təqva olmadan bu yolları insan gedə bilməz. Günahdan çəkinmədən, günahdan uzaqlaşmadan insan bu yolları gedə bilməz. Və insan getdikcə bu yolu Allahın cəzbi daha da çoxalır insan üçün. Və məhəbbət bütün çətinlikləri insana asan eləyir. Allah bizi bu məqam üçün yaradıb. Hədisdə var, əfzəlun nas mən əşəqəl ibadə. İnsanların ən üstünü ibadətə aşiq olandır. O insan ki, ağuşunu açır, ibadəti bağrına basır. Eşqlə Allaha ibadət eləyir. Məhəbbətlə Allaha ibadət eləyir. İlahi, həbli kəmalil inqitai iləyik. Şəbaniyə duasındadır bu. Deyir ki, İlahi, mənə elə bir məqam ver ki, hər şeydən qırılım sənə bağlanım. Başqa şeyləri unudum, sən yadımda olasan. Amma adam hər şeyi Allah üçün unutsa, hər şeyi əslində yadına salar. Çünki Quran buyurur, huvəl əvvəli vəl axir və zahiru vəl batin. Allah əvvəldir, axırdır, zahirdir, batindir. Yəni insan hara baxarsa Allahı görər. İmam Səccadın münacatı var, duası var. Allaha belə deyir, ya ni'məti və cənnəti və ya dünyaya və ahirəti və ya ərhəmər rahimin. Deyir, ay mənim neymətim və cənnətim. Allaha deyir, İlahi, neymətim də sənsən, cənnətim də sənsən. Və ya dünyay və ahirəti. Həm dünyam sənsən, həm ahirətim sənsən. Mən hara baxıram, səni görürəm. Və ya ərhəmər rahimin, ey rəhəmlilərindən rəhəmlisi. Bilirsiniz, niyə bunu deyir axırda? Onu demək istəyir ki, Allahı sevmək üçün onun rəhmətini başa düşsən bəsdir. İstəyirsən Allaha aşıq olasan, onun rəhmətindən fikirləş. Bilirsiniz, nə qədər rəhməti var? Biz acizik onu dərk eləyək ki, Allahın bizə olan mehribançılığı nə qədərdir. Görürsən, biri-birinə pisliyə eləyir. Pis bir hərəkət eləyib ona qarşı. Qarşı tərəf ona yaxşılıqla cavab verir. Pisliyə yaxşılıqla cavab vermək kərim insanların xüsusiyyətidir. Aciz insanlar pisə pislə cavab verər. Böyük insanlar hamısı pisliyə yaxşılıqla cavab veriblər. Görürsən, pisliyinə yaxşılıq edirsən, o xəcalət çəkir. O sənə pisliyə edirsən, heç onun dalıcan da o sözü danışmırsan, üzünə də hər dəfə görəndə ehsan edirsən, yaxşılıq edirsən. Bu yaxşılığın müqabilində o pisliyə eləyən adamın ürəyində bir xəcalət hissi yaranır. Həmişə xəcalət çəkir, vicdan əzabı çəkir ki, mən ona o vaxtı pisliyə eləmişdim, amma onun əvəzində mənə 10 dəfə yaxşılıq elədi. Ürəyində bir xəcalət yaranır. Allah necə davranır? Biz Allaha günah eləyirik, Allah bizə neymət verir, bu heç. Bu öz yerində.
Allah bize nimet verir, biz günah ediyoruz. Nimet verir, günah ediyoruz. Günah evazında bize nimetini esirgemir. Ve bizde xəcalet yaranmasın diye hele üstelik yadımızdan da çıxartır günahı. Çünkü hadiste var, kıyamet günü tövbe eleyen adamlar Allah'ın huzuruna gelende elediği günahlar kalplerinden yuyular, özleri öz yadına salabilmez günahlarını. Yani Allah razı diyor ki, biz yaxşılığın müqabilinde xəcalet çeşek, utanaq, utanmağımıza da razıdır. Nimeti nimet üstten verir, hem de bizde xəcalet yaranmasın ki, mən nəfis bendeyim. Bak, cennette insan xəcalet çəksə cennet olmaz. Allah deyir, ürəyi üzdən silərəm. Entellezi fətəxtə li'ibadikə babən ilə əffik və səmməytəhu ət-təvbə. İmam Səccad aleyhisselam buyurur ki, sən o kəssən ki, bəndələrin üzünə tövbə qapısı açmışsan, o qapı açmışsan və o qapının adını tövbə qoymuşsan və buyurmuşsan ki, tubu ilallah təvbətən nəsuha. Allaha tərəf gəlin, tövbe eləyin, xalis tövbe ilə. Allah'ın rəhmətini insan görsə, başa düşsə, istər istəməz ürəyində məhəbbət yaranar. Özü də bizdən gileylənir. Allah hərdən bəndələrindən gileylənir peyğəmbərlərinə. Hər gün Allah buyurur, hədisi qudsidədir. Hər gün mən sizə təzə neymətlər göndərirəm. Hər gün siz mənə tərəf günah göndərirsiniz. Hər gün təzə-təzə neymətlər cavabında günah görürəm. Nə pis bəndəsiz və nə yaxşı Allahım mən. Burada utandırır. Utandırmaqda da məqsədi başa vurmaqdır. Utandırır ki, biz düzələk insan olaq. Biz onun rəhmətini görək, xəcalət çəkək ona günah eləməyə. Amma qiyamətdə deyir, ürəklər özü təmizləyərəm. Sizin qəlblərinizdə ola bilər bir-birinizə qarşı kin olsun. Bir-birinizə qarşı xoş olmayan hisslər olsun. Qiyamətdə qəlblər açılsa, siz biabır olarsınız bir-birinizin yanında. Ona görə mən sizin ürəklərinizdən o bütün nalayiq şeyləri silərəm, həm öz yadınızdan çıxar, həm də bir-birinizə baxanda o şeyləri görməzsiniz. Əleyhissalam Kumeyl duasında deyir, Allahümme mevlay, kəm min qəbixin sətərtəhu. İlahi, nə qədər pis işlerimin üstünü örtmüsən. Nə qədər bəlanı məndən uzaqlaşdırmısan. Mən pisliyə eləmişəm, günah eləmişəm, onu gizlətmişsən, amma mənim xoş sözümü cəmaatın dilinə salmışsan. Cəmaat məni tərifləyib orada burada. Halbuki o sözlərə layiq olmamışam. Sən də bilirsən, mən layiq deyirəm, mən də bilirəm. Amma sən mənim pis işimi gizlədib, yaxşı işlerimi faş eləmişsən. Belə bir Allah'ı insan tanısa, belə tanısa Allah'ı, o zaman onun insan, onun ürəyində məhəbbət yaranır. Və Allah da bizi bunun üçün yaradıb ki, Hubbullah narun, əleyhissalam buyurur, Allah'ın məhəbbəti bir oddur. İnsanın qəlbinə daxil olsa, ondan başqa her şeyi yandırar. Allah bir qəlb verib bizə, bir sinədə iki qəlb yaratmayıb deyə, ona görə deyib, bir qəlb var, bir məhəbbətlə daxil, bir məhəbbətlə dolu olsun. Allahın məhəbbəti, övliyalarının məhəbbəti, bunlarla hamısı Allahın məhəbbətinin şuasıdır. Allah bizi istədiyi bəndələrindən, ona xalis ibadət edən bəndələrdən qərar versin inşallah. Amin. Əuzu billahi minəş şeytanir racim. Bismillahirrahmanirrahim. İzə caa nəsrullahi vəl-fətih. ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه كان توابا صدق الله العلي العظيم. Olunan xütbənin, danışanın, eşidənlərin qəlbində təsirli olmasına Muhammed Ali Muhammedə salavat. Bizlərin ümumən dünya müsəlmanlarının öz fərdi, ictimai, ümumən şəri vəzifələrini müəyyən edib, o vəzifələri icra eləməsinə, xanım Zəhranın paç ruhuna salavat deyim. Allahumma salli ala Muhammed, ali Muhammed, İslam torpaqlarının,
Qarabağımızın, Qudsun, Kərbəlanın, ümumən işğal altında olan İslam torpaqlarının, müsəlmanların əli ilə azad olmasına, müsəlmanların düşmənlərinin zəlil olmasına salavat deyin. Allahumma salli ala İslamın xidmətində olan mübəlliğ, alim, müştəhid, məraci, təqlid, məxsusən Vəliyyə Əmr-i Müslimin hamısının salamatlığına, İmam Zaman Aleyhisselamın zuhurunun təzilinə salavat deyin. Allahumma salli ala Muhammed, ali Muhammed, Bismillahirrahmanirrahim, elhamdülillah, Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil Emin, Habibi İlahina ve Tabibi Nüfusina, Ebil Gasimil Mustafa Muhammed. Allahumma salli ala Muhammed, ali Muhammed. Ve ala ahli beytihi tayyibine, tahirine, masumine, mükerremin, siyumel hüccah, bagiyyatillahil e'azam, ruhi ve ervahul alemin, liturabi meqdemihil fida, ve la'natullah ala e'daihim ecma'in, minel an ila kıyami yevmiddin. Bir hadis İmam Musa Kazım aleyhisselamdan okuyup, çok vaxt uzalmak istemrem. Bir nefer İmam Musa Kazım aleyhisselamın 7. imamımızın yanına gelir. Çok güman ki başka bir şehirden, başka bir yerden qonaq gelir. İmamın huzuruna gelir. İmam ondan soruşur. Soruşur ki siz ki filan şehirde yaşıyorsunuz, mümin cəmiyyətisiniz, müsəlmanlarsınız, bir yerde yaşıyorsunuz. Sizin aranızda olan müsəlman qardaşlığının həddi nə dərəcədədir? Bir-birinizlə necə qardaşsınız? Sizin qardaşlığınız hansı dərəcədədir? Mömin kimi bir-birinizə mehribancılığınız nə həddədir? O adam cavab verir ki, ağa bizim qardaşlığımız əla həddədir, ən yüksək dərəcədədir. Biz çox mehribanıq və bir-birimizə xüsusi məhəbbətimiz var. İmam soruşur ki, məsələn, sizin qardaşlığınız bu həddədir ki, bir möminin bir şeyə ehtiyacı ola və bilə ki, həmin şey başqa möminin, məsələn, dükkanında var. Gedib ondan icazəsiz onu rahat götürə, bu da narahat olmaya, belə həddədir. Bilə ki, mənim buna ehtiyacım var və filan kəsdə də var. Özünə demədən gedə onu götürə, bu biri də bilə narahat olmaya. Belə bir həddədir sizin qardaşlığınız. Deyir, ağa, belə bir şey yoxdur bizdə. Harada idi? Bu həddə deyir ki, biz bir-birimizdən bu dərəcədə ərk eləyək, onun malını şərik çıxaq, malını özümüzünki bilək. İmam cavab verir ki, onda demə ki, bizim münasibətlərimiz əla münasibətdir. Əla o vaxt olur möminlərin münasibəti ki, bu həddə olsunlar. Bir-birinə belə yaxın olsunlar. Səfa və səmimiyyət olsun aralarında. Heç bir-birindən narahat olmasınlar. Bu hədis çox mənalı hədislərdən biridir. Və müsəlman cəmiyyətinin necəliyini bizə tanıtdırır ki, möminlərin bir-birindən ünsiyyəti nə dərəcədə səmimi ola bilər. Onu bizə çatdırır. Söhbət maldadır. Bu ilə göstərmək istəyir ki, bunların arasında münasibət nə qədər sıxdır bir-birinlə. Özə təkcə dostumla yox. Hamısı bir-birinlə. Biri var, iki dost ola, mömindilər, bunların ikisinin belə münasibəti var. Biri var, yox, cəmiyyətdə belə münasibət ola. Hamısının bir-birinə münasibəti belə ola. Əlbəttə, mənası budur. Biz, məsələn, sabahdan gedək filan möminin dükkanından filan şeyi götürək deyə imam icazə verir. Mənası budur. Hədisin mənası budur ki, biz düşünək ki, necə buna nail olmaq olar. Belə bir cəmiyyətə çatmaq üçün bir yol getmək lazımdır. Bir yol lazımdır ki, cəmiyyət o yolu gedə ki, gəlib bu həddə çata ki, qanunsuz idarə olunur. Əlbəttə, qanun həmişə lazımdır. İmam Zaman dövründə də qanun olacaq inşallah. Amma elə bir həddə çata ki, qanunsuz özünü idarə eləyə bilə cəmiyyət.
O kadar birbirinden samimi olalar. Bu hadis bize onu başa salır ki, ictimai münasibetleri islah eləmək için gerek fərdi islah eləyəsən. Cəmiyyəti düzeltmək istəyirsənsə, gerek cəmiyyəti təşkil eləyən fərdlər özünü düzeltsin, özünü islah eləsin ki, cəmiyyət belə bir dərəcəyə, məqama gəlib çatsın. İslam dəvətinin başqa dəvətlərdən bir fərqi var ki, İslam dəvəti həm fərdə yönəlib, həm cəmiyyətə. İslam yeganə dəvətdir ki, həm cəmiyyəti düzəldə bilir, həm fərdi düzəldə bilir. Heç bir məktəb bu iddianı eləyə bilməz, dindən başqa. Heç bir məktəb, heç bir əqidə hər bir insanı və cəmiyyəti ümumilikdə islah eləyə bilməz. Bunu ancaq din eləyə bilər, İslam eləyə bilər. Və İslamın məqsədi də budur ki, insanları islah eləsin ki, cəmiyyət islah olsun. Peyğəmbər islahatçıdır, cəmiyyəti islah eləmək üçün gəlib. İnsanları hidayət eləmək üçün gəlib. İnsan hidayət eləyən məktəb yaratmaq üçün gəlib. Sən fikirləşərsən ki, bu Peyğəmbər ki, gündüz bu qədər xidmət eləyir insanlara. O qədər xidmət eləyir döyüşlərdə, müharibələrdə, insanların hacətini rəva eləyir, xütbə oxuyur, moizə eləyir, hədis danışır. Gecə gündüz fəaliyyətdədir, deyərsən, bu gecə gərək rahat yatsın, güc yıxsın, səhər geçsin insanların xidmətinə. Amma Allah nə deyir? Allah ona deyir ki, sən ki, islahatçısan, sən cəmatı islah eləmək vəzifəsi ki, çiğnində var. فَمِنَ اللَّيْلِ فَتَهَجَّتْ بِهِ نَافِلَةً لَكْ عَسَى أَنْ يَبْعَسَكَ رَبُّكَ مَقَامًا مَحْمُودًا. Buyurur, elə ki, gecə gəldi, yatma sən, yatmağa haqqın yoxdur. Gecə qalx ayağa, Allaha ibadət elə. Allaha səcdə elə, ibadət elə ki, Allah sənə bəyənilmiş məqam versin. İstəyirsən, gecəsən, İstəyirsən səhər insanlar səni azdırmasın, sən insanları hidayət eləyəsən, onda gecə gərək Allahla xəlvət eləyəsən. Mənəvi gücün olmasa, özü təmizləməsən, islah eləməsən, cəmiyyətə bir şey verə bilməzsən, cəmiyyəti islah eləyə bilməzsən. İstəyərsən cəmaatı islah eləyəsən, özün xarab olarsan, cəmaat sənə pis təsir qoyar. İstəyirsənsə ki, dünyanı islah eləyəsən, İnsanları düzəldəsən, islah eləyəsən, mənəvi baxımdan təmizləyəsən, birinci təmizlik özündə olmalıdır. Bu, İslamın düsturudur. İslam bu yolu bizə təqdim eləyir. Özünü düzəltməyən insan heç kəs islah eləyə bilməz. Və tarixdə dünyanı gözəlləşdirən kişilərin tarixinə siz baxın, kimlər ki, bu dünyada kimisə islah eləyə bilib, nəsə bir iş görə bilibsə, hamısı salih insanlar olur, özləri təmiz adamlar olur. Hamısı Allaha səcdə eləyən, ibadət eləyən, Allahla möhkəm əlaqəsi olan insanlar olur. Və bu hədis bizə bunu çatdırır ki, əgər möminsizsə, sizin bir-birinizə bağlılığınız bu həddə olmalıdır ki, mənim sənim olmasın arada. Heç fərqi olmasın ki, bu sənin malındır, yoxsa mənim malım. Bu həddə siz mömin olmaq üçün gərək bir yol gedəsiniz. O yol Allaha doğru gedə, İslah olasınız, təmizlənəsiniz ki, belə bir məqama çata biləsiniz. Bu, İslamın ictimai nəzəriyyəsidir ki, xülasa şəkildə bunu qeyd elədi. İslam dəvətini iki istiqamətdə başlayır. Bir, cəmiyyəti islah eləmək üçün Firon, Bəni İsrailin boynuna zəncir salıb, onları qul eləmişdi özünə. İslam gəlir, həm Bəni İsrailə xitab eləyir, həm Fironun içində zəncirlənmiş bir insan var. İslam deyir, ay Firon, əvvəl içində olan o zəncirlənmiş insanı azad elə, sonra cəmiyyətdə azadlıq ola bilər. Hər birimizin içində bir insan var, bir şeytan. Əgər insan şeytana hakimdirsə, onda biz cəmiyyəti islah eləyə bilərik. İçimizdə azadlıq varsa, başqalarına azadlıq verə bilərik. İslam peyğəmbəri rəhbər görür, rəhbərin mənası İslamda budur ki, əmr verəsən, fərman verəsən, göstəriş verəsən, rəhbər gərək nümunə ola insanlara. İslam rəhbərə belə baxır, rəhbər özü təmiz insan ola və insanları təmiz yola hidayət eləyə. Və hər bir islahatçı cəmiyyəti islah eləmək iddiasında olan insana da İslam bu düsturu təqdim eləyir. Allahümme inna nəsəlükə və nəd'ukə bismikəl azimil əzəm. Al-Azizil Ecellil Ekrem ve bi hakkı Muhammedin ve alihi t-tahirin.